بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. مختصر سهي أجداء سؤال جواب. سؤال 44. سؤال 44: لماذا أنزل الله القرآن؟ Allah nə üçün Qur'anı indirib? Əl-cavab, lil-aməli bihi və tədəbburihi və tədəkkuru bi əyətihi. Onu başa düşüb, ona əməl etmək və əyələrini xatırlamaq üçün. Əd-dəlilu minəl-Qur'an, Qur'andan dəlil. Qal Allahu Teala, Uca Allah belə buyurur, kitabun ənzəlnəhu iləykə mübərəkun liyəddəbbəru əyətihi və liyətədəkkərə ulul-əlbəb. Bu mübarək kitabı insanların onun ayələrini düşünüb anlaması və ağıl sahiblərinin də ondan ibrət götürməsi üçün sənə nazil etdik. Sad surəsi 29-cu ayə. Əd-dəlilu minəs-sünnə, sünnədən dəlil. Qali Rasulullah sallallahu aleyhi və səlləm. Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurur, İqra'ul Qur'an və əməlu bihi və la təcfu anhu və la təğlu fih. Qur'anı oxuyun və onunla əməl edin. Onu ehmal etməyin və onda həddi aşmayın. İmam Əhməd rəvayət etmişdir, hədis səhihdir. Qur'anı oxuyub ona əməl etmək hər bir müsəlmana vacibdir. Hədisdə Qur'ana qarşı eytinasız olmaqdan çəkindirilib. Onu ehmal etməyin, yəni Qur'anı tilavət etməyi tərk etməyin. Həddi aşmayın, yəni onun ləfslərində və mənalarında həddi aşaraq Qur'an ayələrinə batil təvillər, mənalar verməyin. Uca Allah insanları yaradıb və onların necə yaşamalarını, hansı əməlləri etməli olduqlarını hər kəsdən yaxşı bilir. Onlara nəyin faydalı olduğunu və nəyin zərərli olduğunu bilir. Uca Allah bunların hamısını Quranda xəbər vermişdir. Ona görə də hər bir müsəlmana vacibdir ki, Allahın bizə göndərdiyi kitaba qarşı diqqətli olsunlar, Quranı oxusunlar, onu düzgün başa düşsünlər və ona doğru şəkildə əməl etsinlər. Subhanəkə Allahumma və bihamdik və əşhədu ən la ilahə illə ənd, əstəğfiruka və ətubu iləyk.